Assalamualaikum. Mənim adım Kuryazov Faruk. Mən Foundation qrupasında Data Learning Center'da okuyma. Data oku mərkəzini mən Instagram'da tapdım. No, bəzirəm Instagram'da görgəndə fikirliyə üzümü gözümdən görgənliyim bulmadı bəzirəm. Hayatta başqaça yaxşıraq. Ustazım haqqında ilənə premier köpincə okuşa barqanında ustazla ya məktəbdə kuru dərsini ötür deyip görsənədi mən gözümü. Onun emosiyalı bilən çüntürüş, ballara znanya verir, deyən verir, görün məndən. Ağut üzüm ustazım da hareket ettirdi, onu gördürtme. Çünməyən verirlerimizin sonra çüntürüb, yaxşı ustaz, zor ustaz. İndi birinci dərsdə devam gəpləşmədik. Deyikən, keyin görüşü dərsdə də aslanla danışaları bir-birimizdən sonra ürgənib, bir-birimizdən caralış getdik ballamıyor. Maksadım, xala xalasa okuşa giriş, işte, kompüterini kursda opt alış, navik, köpkinalarda, videolarda yani ölərində oturup notebookda işirlər ki aşın atmosferini işte işlərdən köp bul işlər, akrujayışı mirı yardan bərər. Mənə kızıq kamerajım, bu video montaj, reklama dözür, videolandırır, şuna kızıq. Foundation kursunu bitirib, vizualini video montajda örgənəcək mən. Bizə klaviaturada dizi yarışını örgənmədik. Şurada nere zor bu oldu, Utkana prizavoy pul bərədən pul priz. Düyü bizə üçün az qana motivasiya oldu. Kızıqdım. Şunu klaviaturada işləşini köp trenerov gəyətdim. Bir günü geçdə notebookda işə batırdım. Klaviatura görsəm mi dörddü? Uzu klaviaturada yaz dursam həmə gəplə doğru gətdirddü. Barmaqla örgən getdi. Uzu effekt badi mən, deyəcək mənlə. Uzu effekt şimdi görgənindən ki, yine gələsin gələdi, kayaşı, çizsətəsin gələdi. Data köpürak zor-zor ideyalarını bəlişini xalıyman. Qalanı işləb, iş giyən balada gözündə işim ayaqdı, mən oku isim ba deyən brownie və çıxarıb ideya. En qalanı işi ustazla qaraş, çüntürşü. İçəli ustaz ürgətəmən iş balanı, gələcəkini zor atamayın davam edib ürgətsələ. Gələcək yaxşı buladı deyib ürgətsələ, mənimçə şundan yaxşısı yox. Bala, şimdi köpürak yaxşı ustazlarını Ekelip ballanı okutur. Zaten ulaşaytis. Ne stoyte na mesti, vперед и только вперед.